Telafer'e gidelim. Telafer halkından bayrama özel tebrik mesajları vardı. Onu izleyelim. Ondan sonra İhsan'la yeni bir bestesiyle beraber olalım. Təbrik eləyəm Iraqiləri, Türkmenləri, Tlafarları bu münasibət bayramda, o horuçluq bayramında Allah özünü əmin-əmən eləsin, o istiqrar eləsin, o hafız eləsin, kamil milləti əşrarların şərindən. Allahdan istiyor gələn günlərimizdə olsun həblə bayram, xeyr. و بزدخ مقبلخ شيا حملة بالشنا وبدخ إن شاء الله بغير بايرام ده تزامني لرب بايرامنا الله وفق لاسن جميعا بايرام مناسبة سنة تبرك يا بوتون عراقي لارا تركمان نارا طرف رحلاتنا الله تنستاروخ özlərin uzaq eləsin ağrıqdan xas korona məsələsindən uzaq eləsin özlərin havd eləsin şuhadələr rahmat eləsin Iraqdan himayet edilen Iraqları hafd eləsin, özlərini uddursun. Biz təbrik ediyoruz bu Ramazan bayramın günləri. Cəmiyyum millet, Iraq millətinə və bilaxas Türkmenlər və Tlafarın millətinə. Allahdan istəyirik bu günlər özlərinə inşallah hər kişə yetirdi bu Ramazanı tutmaqda. Yani əcrini alır inşallah. و دعالاری قابل اوسن فی سبیل بو عراق امن دا یشاسن و بو دعالار ان شاء الله گچر بو کرونادان بو خستالختان uzaq elər bu Iraqı və qum bəalimi inşallah Evet değerli izleyicilerimiz, Telafer'de gördük millet ne güzel bir şekilde Ramazan bayramını kutladı. Biz de buradan tüm Telafer halkına diyerek Ramazan bayramımız kutlu olsun, nice mutlu yıllar.